Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Şaygunun talihi sual altındadır. Oxu24.com haber verir ki, Rusya Federasiyasının Müdafiye Nazirliğine yakın olan Rubar Telegram kanalı beyan edib ki, Wagner'in rəhbəri Yevgeni Prigojinin tələblərindən biri Müdafiə Naziri Sergey Şaygu və Baş Qərargah rəisi Valeri Gerasimovun istifası olub. Mənbənin sözlərinə görə üsyanın rəhbəri üçün əlverişli şərtlərlə dayandırıldığını nəzərə alsaq, sonda Rusiya Müdafiə Nazirliyinin rəhbərliyinin kənarlaşdırılacağını deməyə əsas verir. Kreml şənbə günü bildirib ki, Müdafiə Nazirliyindən kadr məsələləri Prigojini ilə müzakirə olunmayıb.